Azərbaycan şəxsiyyətə salam. Qarabağdakı zəfərimiz bizim üçün çox böyük yollar və perspektivlər açdı. Bir qayda olaraq biz bu zəfərimiz, onu necə qazanmağımız barəsində danışırıq. Amma heç yaddan çıxarmaq lazım deyil ki, Qarabağda gedən müharibə eyni zamanda hərb industriyasına da çox güclü təkan verib. Bəli, adi mülki nöqteyi nəzərdən baxanda bu fikir belə qeyri-adi gələ bilər ki, avtomat həmin avtomatdır, ayaqqabı həmin ayaqqabıdır, tank həmin tankdır. Tankdır, amma yox. Əslində qalsa Qarabağ müharibəsi bir daha göstərdi ki, yüksək texnologiyalar hər bir sahədə öz sözünü deyir. Gələcəkdə, istər dünya istərsə də Azərbaycanın hərb sənayesinə Qarabağ müharibəsi hansı izi buraxa bilər? Bu istiqamətdə söhbət edəcək və məhz bu nöqtəyi nəzərdən real intervyuda iki dəfə Azərbaycan bayrağı ordenli polkovnik Şair Ramaldanovla danışmağın əsl məqamıdır. Şair mənim, hər vaxtınız xeyir. Salam. Necəsiz? Mən həmişə yaxşıyam. Sağ olun, sizin də yaxşı olmağınızı arzulayıram. Çox sağ olun. Şahin Məhəm, həqiqətən də Qarabağ müharibəsində qazandığımız qələbə ilə bağlı danışırıq və daim də danışacaq. Çünki bu bizim qazandığımız ən böyük uğurdur əslində qalsa tariximizdə. Və digər tərəfdən müharibənin gedişatına belə baxanda bəlli olur ki, Azərbaycanın istər yüksək texnologiyalardan istifadə eləməsi, istər standart silahlardan istifadə eləməsi, hətta adi formadan belə nə cür istifadə eləmiş isə bütün bunların hamısı bir növ döyüş sınaqlarından keçdi. Bunların müqabilində istər bizim sənayemiz, istər hansısa dünyanın hansısa ölkəsinin hərb sənayesində bir yeniliklər ola bilərmi? Təbiidir, mən deyərdim ki, ümumiyyətlə, hər bir dövlətdə müharibə bütün sahələrdə inkişafını belə deyək ki, həm göstəricisidir, həm də ki, inkişaf perspektivi. Və bilirsiniz ki, hal-hazırda biz digər istiqamətləri yox, hərbi sənaye haqqında danışırıq. Hə. Və hələ 2005-ci ildə Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə yaradılan belə deyək, hərbi sənayesi 2007-ci ildə 16 çeşiddə Türkiyənin sərgisində, hərbi sənaye sərgisində iştirak etmiş və bu qısaca zamanda böyük inkişaf yolu keçərək demək olar ki, artıq bugün kimi deyir 2000 çeşiddə, kimi deyir 1000-dən yuxarı, axır hər halda tanınmış, nüfuzlu bir hərbi sənaye kompleksinə çevrilən bir istiqamətdir. Və mən deyərdim ki, hərbi sənaye kompleksi bizim və ümumiyyətlə hərbi sənayemiz Müdafiə Nazirliyi ilə və digər güc strukturları ilə Azərbaycan Silahlı Qüvvələri ilə belə desək, daim təməssüdə olaraq işləyirlər. İstər atışlarda, istər məşqlərdə, istər təlimlərdə, iri miqyaslı təlimlərdə məhz hərbi sənayenin nümayəndələri, müəyyən bir ixtisasçılar öz məhsulunun həmən o təlimlərdə və atışlarda potensialı yoxlayaraq və əlbəttə təkmilləşdirmə işləri ilə məşğuldurlar. O bir tərəfdən mən sizə deyim ki, əlbəttə hərbi, güclü hərbi sənaye ancaq güclü sənaye imkanları olan dövlət üçündür. Belə yetərli büdcə ayrıla bilən dövlət üçündür. Və məhz Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Baş Komandanı, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin səyi nəticəsində hərbi sənaye ən müasir texnika və avadanlıqla təmin olunmuş və bugün onlar buraxan hər hansı bir məhsul demək olar ki, beynəlxalq bazara çıxarıla biləcək və o tələblərə cavab verə biləcək, müasir tələblərinə cavab verə biləcək məhsullardır. Və biz görürük burada atıcı silahların demək olar ki, bütün növlərində bizim hərbi sənayemiz məhsulu var. O cümlədən mina atanlarda, o cümlədən raket yayım vasitələri, o cümlədən pilotsuz uçaq aparatları, o cümlədən zirehli texnikanı, o cümlədən avtomobil texnikaları və s. Yəni, hərbi sənaye kompleksi demək olar ki, Müdafiə Nazirliyini və əgər biz 2-ci Qarabağ savaşı ilə danışırıqsa, 2-ci Qarabağ savaşında
istifadə olunan bütün texniki imkanlarda demək olar ki, əksəriyyətində biz hərbi sənaye kompleksinin, Azərbaycanın hərbi sənayesinin məhsullarını görə bilərik. Və bu məhsullar siz düzgün qeyd elədiniz. Məhz bu müharibə bu zamanı özlərini belə deyək, sınaqdan keçirmiş və əlbəttə sınaqdan keçərkən biz demirik ki, hamısı çox yaxşı göstərib. Ola bilsin ki, hansıdırsa məsələlər məhz indi bu saat bundan sonra hərbi sənayədə çalışan konstruktor bürosu üçün, digər mütəxəssislər üçün bir sahə olacaq. Çünki onlar bunu daim izləyirlər. Onlar bunun bu döyüşlərin nəticəsində özləri buraxılan məhsulun hərbi sənayesi tərəfindən bu döyüşlərdə nə tər döyüş zonasında özünü göstərib və qarşıda qoyulan, həmən məhsul qarşısında qoyulan tələblər nə qədər yerinə yetirilib, bunlar hamısı əlbəttə təhlil olunurdu. Və indi bu saat hərbi sənaye kompleksində inkişafı üçün böyük bir, geniş bir imkanlar yaranır. Çünki artıq döyüş vaxtı, ikinci, daha doğrusu vətən müharibəsində zamanı, döyüş vaxtı həmən o hərbi sənaye kompleksinin istifadə etdiyi bu məhsulu belə deyək, həmən o döyüşlərdə iştirak edərkən çoxsaylı təhlillər buna imkan verecektir. Və mən düşünürəm ki, bu müharibə həm hərbi sənayesi üçün, Azərbaycanın hərbi sənayesi üçün, onun inkişafı üçün, onun perspektivi üçün böyük əhəmiyyət daşıyan bir məlumat bazası olacaq. Mən bilirəm ki, Azərbaycanın hərbi sənayesində işləyən mütəxəssislər yüksək, belə deyək, profesional mütəxəssislərdir, intellektual potensialı yüksək olan mütəxəssislərdir. Mən bilirəm ki, onlar daimi digər inkişaf eləmiş ölkələrlə gedib orada təcrübə qazanıb gələn mütəxəssislərdir. Və düşünürəm ki, bundan sonra hərbi sənayenin hətta hansı istiqamətdə, prioritet istiqamətlər müəyyənləşdiriləcək və artıq demək olar ki, bugün bir istiqaməti biz artıq deyə bilərik. Bu müharibə zamanı bu pilotsuz uçan aparatlardır. Onların nətər deyərlər növləridir. Onların hansı məqsədlə istifadə edərək nətər deyərlər hədəflərə bağlı olan bir istiqamətlərdir və düşünürəm ki, bu istiqamət məhz bu müharibədə göstərdi ki, prioritet istiqamətlərdən biri də məhz hava, daha doğrusu pilotsuz uçaq aparatlarıdır, PUA-lar deyirik biz buna və bunlar da təyinatına görə artıq çox istiqamətli və çox sayılı və çox məqsədli bu PUA-ların gələcəkdə istifadəsi. Biz bilirik ki, Türkiyə, bizim qardaş Türkiyə dövləti ilə artıq bizim işbirliyimiz yetərli qədərdir və bu sahədə də Azərbaycan maraq göstərir və Türkiyə ilə birgə istihsalla başlayacaq deyər bəzi sadişlər var və digər ölkələrlə, İzraillə və s. Ancaq siz düzgün qeyd elədiniz. Bəs bu müharibə nəticəsində bizim hərbi sənayemiz keyfiyyət cəhətindən, yəni istiqaməti inkişaf etdirə biləcək məlumat bazasını faydalanaraq öz hərbi sənayemizi bundan sonra daha da yüksəkliyə, daha da inkişafa və daha da məqsədyönlü məhsulun buraxılmasına, istihsalına yönələcəkdir. Mənə bir maraqlı məqam var. Bizim həm də digər dövlətlərlə də bəzi müqavilələr var və artıq biz öz məhsulumuzu onlara satırıq və bu haqda dəvələrlə deyilib. Və düşünürəm ki, bu müharibədən sonra artıq həmən o hərbi sənaye, Azərbaycan hərbi sənaye tərəfindən istihsal olunan məhsul döyüşdə özünü göstərərək məhz digər dövlətlərin marağına səbəb olacaq onların bu döyüşlərdə özünə aparması və onların nəticəsi bilirəm ki, müsbətdir çox sayılı məlumatlara görə onlar özlərini çox yaxşı göstəriblər bu müharibədə və düşünürəm ki, müəyyən bir düzəlişlərlə məsələn Azərbaycanın məhsulu hərbi sənayesinin istihsal eləyən bundan sonra daha çox ölkələr tərəfindən maraq dairəsinə belə deyək çevriləcək və bir sənaye
sərgilərində iştirak Bir edərkən məqamı dəqiqləşdirmək istəyirəm. Şair müəllim. Artıq bizim hərbi sənayemiz döyüşdə belə deyək, təcrübə qazanan bir hərbi sənayesi kimi öz məhsulunu təqdim edəcəkdir. Bir məqamı dəqiqləşdirmək istəyirəm şair müəllim. Bəlli məsələdir ki, məhz bizim müharibədə analog sistemli silah kompleksləri və rəqəmsal sistemli silah kompleksləri üz-üzə gəldi. Rəqəmsal sistemli yüksək texnologiyalara malik silah sistemləri analog silah sistemlərinin üzərində tam qələbə qazandı. Bu həm də necə düşünürsünüz? İstər Azərbaycan, ələxüsus da Azərbaycan hərb sənaye sistemində bizim növbəti mərhələyə keçib daha yüksək texnoloji silahlar, sistemlər, komplekslər fərq eləməz. Hətta ən sadə bir məqamları belə götürsək, ən sadə sistemlərin belə yüksək texnologiyalar hesabına hazırlanmasına bir təkan verə bilərmi? Və digər tərəfdən dünya ölkələri, silah istehsalçıları, böyük şirkətlər bizim qalibiyyətimizi gördülər və bunun müqabilində başa düşdülər ki, artıq növbəti müharibələr hansı yolla aparılmalıdır və nə lazımdır. Bunun müqabilində düzdür, çox belə fantastik səslənə bilər, amma digər tərəfdən Azərbaycanın hərb sisteminin, hərb sənayesinin tədricən liderlərə yaxınlaşmaq şansı varmı? Rəqəmsal, yüksək texnologiyalı silah komplekslərini yaratmaq nöqteyi nəzərdən. Siz dizlediniz. Yani o yani artık istikamet müəyyənləşdirilib. Ümumiyyətlə mən deyərdim ki, bütün inkişaf edən dövlətlərdə məhz rəqəmsal intellektual istikamet prioritetdir. Və mən deyərdim ki, bunu bizim hərbi sənayədə də artıq bu istiqamətdə inkişaf nətər deyərlər inkişafa yəni inkişaf edirik bu istiqamətdə və aydındır ki, bugünkü texnologiyalar, bugünkü avadanlıq, bugünkü hərbi sənayeye aid olan məhsulların, silahların, sursatların və s. Məhz rəqəmsal, intellektual cəhətdən nətər deyərlər, inkişafa malik olan bir, nəticəsi olan bir məhsuldur. Və prioritet bunlara verir və bu müharibədə də biz gördük ki, məhz köhnə 50-40 il bundan əvvəl belə deyək, istehsal olunmuş silahlarla məhz rəqəmsal və intellektual potensialı yüksək olan silahların üstünlüyü bu müharibədə özünü göstərdi və demək olar ki, hələ təməsə girmədən düşmənin dərinliyində olan texnikanın məhv etməsi ilə düşməni hələ arxada, hələ döyüşə girməyən texnikanı darmadağın etməsi ilə bizim şəxsi heyət hələ təmasa çıxmadan onların müqavimət nöqtələrini məhz uzaqdan idarə edən vasitələrlə məhv etməsi ilə darmadağın etməsi ilə biz bugün deyə bilirik ki, biz 21-ci əsrin tələblərinə cavab verən müharibə apara, döyüşlər apara bildik və ona görə də biz bugün deyirik ki, Azərbaycan bu müharibədə itkilərə, minimum itkilərə gətirə biləcək nəticəsi olaraq bir döyüş apardı və cənab prezident dediyi kimi Azərbaycanın bu aparan döyüşləri o cümlədən istifadə olunan texniki potensialı, mən müasir texnikanı deyirəm, mən intellektual texnikanı deyirəm, mən rəqəmsal texnikanı deyirəm. Yəni, bu texnikanın üstünlüyü və bu texnikanın tətbiqi ilə aparılan döyüşlər bütün çoxlu dünyada, belə deyək, hərbi akademiyalarda və hərbi məktəblərdə tədris üçün bir nümunə kimi istifadə olunacaqdır. Artıq mən deyim ki, hərbi nümayəndələr burada, diplomatik korpuslarda olan nümayəndələr Azərbaycanın Müdafiə Nazirliyinə müraciətlər var və o müraciətlər əsasında Azərbaycan tərəfinin məhz bu döyüşlərdə istifadə olunan və bu döyüşlərin təcrübəsi ilə bölüşməklə əlaqədar hətta dəvətlər də var onların akademiyalarına ki, gəlib orada bu döyüşlərin aparılması ilə bağlı müəyyən bir məruzələr oxusunlar. Və əlbəttə bunlar hamısı onu göstərir ki, baxmayaraq ki, çoxsaylı texnikanın qabağımızda 300-dən və ondan da yuxarı tanklar və digər zirehli və digər
Texnika, yəni mən demək istəyirəm ki, texnika cəhətdən bizim düşmənimiz yetərli qədər güclü idi və çoxsaylı texnikalar var idi. Ha. Ancaq ki, bunlar artıq müasir deyil idi və bu müharibə və gələcək müharibə əlbəttə müasir texniki vasitələrin, intellektual silahların, uzaqdan idarə edə biləcək silahların, dəqiq vura biləcək silahların inkişafındadır. Və bu silahlar inkişaf etdikcə artıq siz deyən o digər üsullar istihsal olunan silahlar artıq ikinci, bəlkə də üçüncü plana keçirəcəkdir. Bir məqamda mən çox maraqlıdır. Mənim üçün hərb sənayesi ilə bahəm eyni zamanda bəlli məsələdir ki, bu müharibə hərb sənayesini dəyişə bilirsə, deməli, hərb strategiyasında dəyişmək istiqamətində addımlar atılmış olacaq. Azərbaycan eyni zamanda belə çıxır ki, bu müharibə ilə hərb sənayesini inkişaf elətdirməklə bahəm yeni hərb strategiyasında ortalığa qoyur. Çünki tamam başqa tip silahlara, tamam başqa tip strategiya lazımdır. Artıq o Sovet strategiyası tarixə yazılır. Bilirsiniz, hər bir döyüşə hazırlayarkən əlbəttə imkanlar hesablanılır və əgər bizim əlimizdə olan bu müharibədəki kimi olan silahlar düşməni, mən dediyim kimi hansı dərinlikdə olur olsun məhv etməyə imkan verirsə, təbii ki, buna görə istiqamətlər də, strategiyalar da, prioritetlər də, üsullar da həmən bu silahın tətbiqi istifadəsinə görə təbii ki, değişir. Və elə belə demirdi ki, NATO-nun qərargah rəisi deyirdi ki, Azərbaycan ordusu bu döyüşdə 21-ci əsrin tələblərinə uyğun bir döyüş aparır. Əslində, erməni tərəfi də bizim düşmənlərimiz də məqlubiyyəti ondan ibarətdir ki, onlar köhnə stereotip düşüncələrlə, özlərinin əlində olan 50 və 60 il bundan əvvəl istisal olan texniki vasitələrlə çıxmışdılar qabağımıza və müdafiə olunurdular. Və onların mifi məhz onların silahların imkanlarına görə yaranmışdı. Və düzü doğrudan da onların silahları ilə biz, məsələn, belə deyək, o tanklarla, o digər vasitələrlə əgər hücuma keçsəydik, və təbii ki, biz həmən o köhnə üsullu taktika və strategiyadan istifadə etməli olacaqdıq. Və bu cəhətdən ermənilər doğrudan da öz müdafiəsini dayanıqlı və keçirməz bir müdafiə kimi sayırdı. Ancaq ki, ermənilər bizim düşmənlər nəzərdə tutmadılar ki, Azərbaycan müasir vasitələrdən intellektual şəkildə inkişaf etmiş, uzaqdan idarə edilərək, hər bir nöqtəsində döyüş sahəsinin və ərazisinin hər bir nöqtəsində hər hansı bir texnikanı məhv etməyə malik olan bir texniki imkanlardan istifadə edəcək və əlbəttə bunu nəzərə almayaraq bugün biz bu döyüşdə məhz intellektual, rəqəmsal, istisal nəticəsində üzə çıxmış silahların və köhnə silahların arasında üstünlüyü gördük və bu üstünlük də Azərbaycan ordusuna imkan verdi ki və Cənab Ali Başkomandan İlham Əliyev hər zaman istiqamətləri təsdiq edərkən döyüşləri özü bir Ali Başkomandan kimi, bir ümumi sərkərdə kimi bir mərkəzdən idarə edərək məhz həmən o silahların imkanlarını nəzərə alaraq prioritet istiqamətləri müəyyənləşdirirdi. Aha. Və ona görə də düşmən heç gözləməyən bir istiqamətdə biz öz hücumlarımızı davam etdik. Allah. Və qısaca bir zamanda məhz Suşaya heç vaxt heç onlar gözləməyən şəkildə bizim istiqamətimiz Şuşaya yönəldi və biz Şuşanı ələ keçirdik, daha doğrusu düşməndən azad etdik və bununla da demək olar ki, bu müharibənin müqədərətini həll etmiş olduq və onları diz üstündə qoyduq və kapitulyasiyaya qol çəkməyə məcbur olduq. Onlara kapitulyasiyaya qol çəkməyə məcbur eləyən Azərbaycanın müasir silahlarıdır və o müasir silahları istifadə edən bizim intellektual sayədə inkişaf edən profesional kadrlarımızdır. Aha.
Və əlbəttə təbii ki, bunun nəticəsi olaraq strategiyada artıq köhnə yox, 21-ci əsrin cavabına verəcək bir strategiya istiqamətləri, prioritet istiqamətləri düzgün müəyyənləşdirib, hədəfləri düzgün təyin edib, onları ələ keçirtməkdir. Mən minnətdaram sizə. Uğurlar, çox sağ olun Şair müəllim. Salamat olasınız. Sağ olun, sağ olun. Uğurlar sizə. Azərbaycanda hərb strategiyası, hərb sənayesi çox sürətlə bundan sonra inkişaf edəcək. Bu tam dəqiqdir. Çünki biz bu müharibədə həqiqətən də ağlımız, bacarığımız və texnologiyaların hesabına qalib gəldik. Və ailələrdə əgər uşaqlar müxtəlif kompüter oyunları oynayırsa, onların qarşısını kəsməyin. Çünki sübut olundu ki, məhz vaxtilə bu oyunları oynayıb texnologiyanın, sənayenin nə olduğunu başa düşmüş vaxtikən balacalar bugün həmin müharibədə qalib gəlib. Salamat qalın, əsas oldu.